Müasir suvarma texnologiyalarının tətbiqi qarşıda dayanan əsas çağırışdır. Dünyada günü-gündən ərzaq olan tələbat artdığından torpaqların dayanıqlı istifadəsi üçün onun ağıllı istifadəsini uyğun görürük. Bu fikirləri Kənd Təsərrüfatı Nazirinin müavini İlhamə Qədimova parlamentdə sağlam ailə modelinin hüquqi aspektləri Yaşıl Dünya Müstəvisində mövzusunda keçirilən ictimai dinləmədə çıxışı zamanı dedi. Su ehtiyatlarının böyük bir qismi kənd təsərrüfatında istifadə edilir və bugün kənd təsərrüfatının qarşısında çağırışdır ki, bu su ehtiyatlarını ən dayanıqlı şəkildə quraqlıq həqiqətini nəzərə alaraq da necə istifadə etmək lazımdır. Bu da bir mənalı şəkildə müasir suvarma texnologiyalarının tətbiqini çağırış olaraq qarşımıza qoyur və insanın bunu nə dərəcədə şüurlu istifadə eləyəcəyi hər şeydən önəmlidir. Bu səbəbdən biz qarşımıza bugün ağıllı fermer çağırışı qoyuruq. Deyirik ki, fermer o zaman doğru fermerdir ki, o ekologiyaya dost fermerdir. Ətraf mühitə dost fermerdir. Torpağını tanıyan, suyu səmərəli istifadə edən, məhsulu üçün, təbii ki, məhsul istehsalı əhəmiyyətlidir bugün günümüzdə ərzaq təhlükəsinə görə, amma bunu ən doğru şəkildə edə bilən şüurlu fermerdir. Şübhəsiz su ehtiyatlarının böyük bir qismi kənd təsərrüfatında istifadə edilir. Bu mənada şüurlu istehlak olduqca önəmlidir.